Vətəndaş Emin Tosayev Ədliyyə Nazirliyi qarşısında təkədamlıq etiraz aksiyası keçirib. O bildirir ki, 2018-ci ildə atası Binəli Tosayev yol qəzası keçirib. Quba rayon məhkəməsi və Sumqayıt Apellyasiya Məhkəməsi qərarı ilə ona dəymiş maddi və mənəvi ziyan 21.500 manat hesablanaraq qəzanı törədən Rəcəb Əzizov adlı şəxs tərəfindən ödənilməsi qərarlaşdırılıb. Deyir ki, Quba rayon icra və probasiya şöbəsinin icra müavini Nuraddin Əmrullayev qərarı icra etmir. Vətəndaşın sözlərinə görə bununla bağlı dəfələrlə müraciətlər etsə də nəticəsiz qalıb. Təfərrüatlar video reportajda. Tosayev Emin Binəli oğlu, Quba rayon Timirəzi qəsəbəsində yaşayıram. Hal-hazırda Quba rayonundan gəlmişəm. Quba rayon icra probasiya şöbəsinin icra məmuru Nurəddin Əmrullayevə şikayətə gəlmişəm ki, Nurəddin Əmrullayev 2019-cu ildə çıxan məhkəmə hökmü və məhkəmə qərarlarını icra eləmir. Atam Tosayev Binəli Adimoviç 2018-ci ildə avtoqəzaya düşdü. Avtoqəza nəticəsində ağır bədən xəsarətləri aldı. 2019-cu il 24 yanvar 2019-cu ildə Quba rayon məhkəməsinin hökmü və Sumqayıt Apellyasiya Quba rayon məhkəməsinin hökmü, Sumqayıt Apellyasiya məhkəməsinin qərarı olduğuna görə dəymiş maddi və mənəvi ziyan 21.500 manat alınsın. Əzizov Rəcəb Allahquluoğlu alsın, Tosayev Binəli Adiloğluna verilsin. Qətnamə var. Bax, Sumqayıt Apellyasiya Məhkəməsi. Bu qətnaməyə əməl olunmur deyirsiniz. Bəli, bu qətnaməyə Quba rayon icra probasiya şöbəsinin icra məmuru Nurəddin Əmrullayev əməl eləmir. Səbəb? Səbəb də odur ki, 2019-cu ildə avqustun 16-sı Xaçmaz Regional Ədliyyə İdarəsinin rəis əvəzedicisi Qədir Paşayev rəsmi məlumat verib ki, zərər vuranın cavabdehin heç bir əmlakı yoxdur. Sonra 2019-cu ilin dekabrın 12-si cavabdeh zərər vuran 30 torpaq sahəsi alqı-satqı eləyir. Məhkəmə hökmündən sonra 68 torpaq alqı-satqı eləyir. Bu nətər icra şöbəsidir ki, icra məmurudur ki, bu saxta sənəd verir yalandan. Deyir ki, bunun əmlakı yoxdur, bu əmlak satır. O ona söz deyə bilmir. Dünən də olmuşam yanında. Heç nə. Deyirəm, çağır gəlsin, deyir ki, yox, mən nətər çağırım onu. A, necə nətər çağırır? Biraz dəyişiklik oldu, istintağa yazıldı, istintağa getməliydik. Deyir ki, istintaqdadır, ancaq istintaqda da bir məlumat yoxdur. Ədliyyə Nazirliyinin istintaq şöbəsində ancaq heç bir məlumat yoxdur. Bilmirəm, bu məni aldatır, yoxsa istintaqdadır. Dəfələrlə ancaq bütün əməliyyatı aparan İcra Probasiya Şöbəsinin, Quba rayon İcra Probasiya Şöbəsinin icra məmuru Nurəddin Əmrullayev. Dünən yanında olmuşam, get kimə etsən deyinə. Get işinlə məşğul ol. Əlimdəki faktları nəzərə alaraq gəlmişəm, bu məhkəmə qərarları və bu məhkəmənin qətnaməsi, bunun verdiyi ərizə də buradadır. Bax, Qədir Paşayevin rəsmi surətdə verdiyi arayışdır, bax, sənəd. Ona deyir, heç bir əmlakı yoxdur, ancaq bu əmlak satır. Ha? Quba Regional Asan Xidmət Mərkəzində məlumat bazasında bax, bu əmlak satır. Necə olur ki, bunun əmlakı yoxdur, ancaq bu əmlak satır. Mən də gəlmiş Ədliyyə Nazirliyinin qarşısında ki, cənab nazir qəbul eləsin, mən bu ərizəni də verim və sözümü də deyim ki, şikayətimi də bildirim ki, Quba rayon icra probasiyanın icra məmuru Nurəddin Əmrullayev Qubada at oynadı. Bir yoxlasınlar icra probasiyanı ki, Nurəddində olan işləri, cəmaat gəlir gedir, gəlir gedir. Problemlərə olar bax. Problemlərə, mən ucu ora yox, mən istəyirəm ki, bura yaxın. Yox, buralı bir şey deyil. Onda o qəbul söyləsin, rəisini çağırın bura gəlsin. Abeddən sonra yaxınlaşmaq. Abeddən sonra mən nəyə yaxınlaşmaq yoxdur. İşdən keçəndən sonra. Abed var. Yox, elə olmur. Mən onda oturacam, burada gözləyəcəm. Canan nazir, abedə gedəndə yaxınlaşacam özümə. Mənim başqa çarəm yoxdur. Mən bunu eləməli. Bu boyda məhkəmə hökmü qərarı var və əlimdə saxta sənəd var. Nurəddin Əmrullayev kevə baxır. Vallahi kevə baxır. Oturur gecə isti kabinetdə. Cavabdehlər gəlir. Nurəddin müəllim, narahat olma. Get. Ancaq iddiaçılar gəlir. İddiaçıları hərəsində bir papaq tikir yola salır. Hərəsində bir papaq tikir yola salır. Əgər bu iş deyə bilmirsə, daha nəyə oturmuşsan orada çıx da. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır, qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.